Şəhid ailələri və müharibə əlillərinin evlə təmin edilməsi işləri çərçivəsində bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən növbəti 30 mənzilin açarları öz sahiblərinə təqdim olundu. Şəhid ailələri və müharibə əlillərinin mənzil və fərdi evlə təminatı proqramı hər il daha da genişləndirilir. Yaxın 5 ildə bu kateqoriyadan olan daha 11 min şəxs mənzil və fərdi evlə təmin olunacaq. Bu il 200-dən artıq şəhid ailəsi və müharibə əlili mənzillə təmin edilib. 2018-ci ildə 626 şəhid ailəsi və müharibə əlili fərdi evlərlə və mənzillərlə təmin olunmuşdur. Bu rəqəm 50% artırılaraq 2019-cu ildə 934 şəhid ailəsi və müharibə əlili evlərlə təmin olunmuşdur. 2020-ci ildə isə 2019-cu ilə nisbətdə 70% artırılaraq bu proqram 1572 bu kateqoriyadan olan şəxsləri əhatə etmişdir. Bu ilki hədəfimiz isə ölkə başçımız tərəfindən 3000 ədəd qoyulmuşdur və bu hədəfi biz icra edəcək. Bununla bağlı bütün tədbirlər həyata keçirilir. 2018-ci illə müqayisədə, yəni 3 ildə biz müqayisə eləsək, bu proqram artıq 5 dəfə genişləndirilmişdir. Bildiyiniz kimi, Cənab Prezidentin göstərişi ilə məcburi köçkünlər üçün inşa edilmiş mənzillər, şəhid ailələrinin və müharibə əlillərinin mənzil məişət şəraitinin yaxşılaşdırılması üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin balansına verilmişdir. Allah'a şükürlər olsun ki, dövlətimiz bizi mənzillə təmin elədi. Öz mənzilimizə sahib olduq. Neçə illərdir gözlədiyimizə nail olduq. Ağır yaralanmışdım. Bütün müalicələrimiz hamısı pis olurdu. Rütubət şəraitində yaşayırdıq. İndi şükür Allah gözəl müasir mənzilləri dövlətimizi təmin elədi. 20-25 ildir gözləyirdim. Allah razı olsun. Torpaqlarımızı aldı. Bizi gətirdi, bugünə çıxartdı. Yəni sağ olsun. Razıyam, çox razıyam prezidentimizdən. Uzun illərdir mənzil növbəsində idim. Bu gün sevincliyə və dövlətimə həmişə sadiq olduğuma görə, dövlətimə daima xidmət elədiyimə görə mən şərəfli və yaşayıram və fəxr edirəm ki, mən Azərbaycan vətəndaşıyam. Qeyd edək ki, ölkə başçısının 25 yanvar 2021-ci il tarixli sərəncamına əsasən 2014-2019-cu illərdə qeydiyyata alınmış, o cümlədən 2020-ci ildə hərbi əməliyyatlar zamanı şəhid olmuş şəxslərin ailələri və müharibədə iştirak edərək əlillik dərəcəsi almış şəxslərə 5 il müddətində mənzillər veriləcək. Bugünə qədər bu kateqoriyadan olan 9300-dən artıq şəxs mənzillə təmin olunub.